Hazreti İmam Bakir bir nəfər gəldi görüşə İmam Bakirlə. O gələn şəxs bir xanıma dərs deyirmiş, Quran dərsi. Bir kişi. Amma o, məsələn, İslam dediği o sərhədlər ki var, naməhrəm və məhrəm sərhədlərini aşmışdı. Yəni kişi kişinə necə davranar, o cür nə? Gülmək, danışmaq, aləm vurublar bir-birinə. Aydındır. Deyir, Hazreti İmam Baqir aleyhisselam buyurdu ki, sən günaha doçar olmasan, ha? Elə bilirsən, bizim xəbərimiz yoxdur. Günaha doçar olmasan. Maraqlı məqam budur. Deyir, gizlində, fil xəla, xəlavətdə günaha doçar olmasan. Amma bunun bədəli nədir? Bədəli budur ki, ləm yəbə Allah bih. Allah nəzərin səndən çəkib. Allah rəhmət nəzərini inir, səndən çəkib. Fikir versin, həyatın bərəkət istiləşib. İmanın dadı gedib. İbadətin şirinliyi itib. Ruhun sıxılır. Niyə? Kökündə o günah və Allah nəzərini səndən çəkib. Diqqət edə bildiniz. Bu o, eşidəndə imamdan deyir, utandı. Mən oxudum hədisini, deyir ki, fəqataytu vəchi. Şəxsi başımı saldım aşağı, üzümü tutdum. Xəcalət çəkdi də sağ olsun ki, həyası var imiş bu həddə. Fəqataytu vəchi. Şəxsi ki, üzümü tutdum, utandım, örtdüm üzümü. Qita kəlməsi. Həyaən deyir özdə, utandığımdan. Və tubtu, tövbə elədim. Allah bağışdı. Tövbə eləyəndən sonra imam buyurdu ona, imam Baqir, vəla təud, bir də belə günahlar eləmə. Vəla təud, həddi başım.